birinizi hoş gördüm. Mənəm, psixolog Samira Bağrova. Deyirəm, biraz da quşlardan danışaq. Hansı quşdan? Qartaldan. Deməli, dişi qartal dimdiyində budaq qalxar ən yüksəkliyə. Oradan həmən budağı dimdiyindən buraxar. Bunu görən erkək qartallar həmən şığıyar budağı tutmağa. Bu hal 100 dəfələrlə təkrar olar, ta ki erkək qartallardan yalnız biri yorulmadan o budağı tutmağa davam edər. Sonradan seçilmiş həmən erkək qartaldan dişi qartal yuva qurmağa başlayar. Qurduqları yuvanın arasını tüklərlə doldurarlar. Dünyaya gəlmiş qartal balalarına erkək qartal nəzarət edər, dişi yem gətirər. Bu hal o vaxta qədər davam edər ki, ta ki balalar tükləşər və hərəkət etməyə başlayar. Sonradan hər iki qartal yuvanı tüklərdən təmizləyərlər və yuva çılpaq qalar. Bir şey anlamayan balalar görərlər ki, anaları yem gətirib də onlara vermir artıq yeməyi, həmən o yuvanın dəlmə deşiyindən. Yalnız özü yiyir. Bu, o vaxta qədər davam edər ki, ta ki anlayarlar ki, qarını doyurmaq üçün yuvadan çıxmaq lazımdır. Və başlayarlar özlərini yuvadan atmağa. Hə, bu zaman həmən o seçilmiş erkək qartal havada onları tutmağa davam edər. Bu o qədər baş verər ki, təkrar-təkrar, ta ki balalar uçmağı öyrənənə qədər. Sonradan hər iki qartal onlara ovlamağı öyrədər. Nəticə itibarilə bugünkü gündə təhqir kimi quş qədər ağlın yoxdur deyən insanlar var, amma eyni zamanda da evlilikdə və yaxud da valideynlikdə düzgün tərbiyə metodundan istifadə etməyənlər də var. Himayədarlıqdır, qanad altında qalmaq yaxşı bir şeydir də, amma 20-23 yaşlarında deyil. Bu həm qızlara, həm oğlanlara, təbii ki, gənclərə aiddir. Mən 25-30 demirəm dayı. Sonra da özgüvənsizlik, cəsarətsizlik, utancaqlıq kompleksləri falan sindromlardan şikayət edərlər. Biabırçılıqdır, biabırçılıq. Bu qədər.